Herkese bu videomda size informatika 10. sınıf sayfa 179'da web proqramlaşdırmaya aid ümumiləşdirici sual və tapşırıqların izahlarını təqdim edəcəyəm. Birinci suala baxaq. Paylanmış informasiya sistemi nə deməkdir? Paylanmış informasiya sistemi bir neçə kompüter və ya servis üzərində işləyən resursların və məlumatların şəbəkə vasitəsilə paylaşdığı sistemdir. İstifadəçilər fiziki olaraq ayrı-ayrı yerlərdə olsalar da bu sistemlər üzərində birlikdə işləyə bilirlər. Yəni buna belə bir cavab yaza bilərsiniz. Sonra web səhifənin adını brauzerin başlıq zolağında əks etdirmək üçün hansı tagdən istifadə olunur? Web səhifənin adını brauzerin başlıq zolağında əks etdirmək üçün title tagindən istifadə olunur. Title tagi web səhifənin başlığını təyin edir və bu başlıq brauzerin yuxarı hissəsində hər zaman görünür. Sonra uşaqlar, burada digər taglərimiz də var. Məsələn, gəlin baxaq. H1 deyə oxuyaq da bunu. Bunu H1 deyə oxuyaq. Bu nə üçündür uşaqlar? H1 tagi. H1 tagi səhifənin əsas başlığıdır. Axtarış sistemləri üçün SEO baxımından önəmlidir. Bəs yaxşı, deyə bilərsiniz ki, H1 ən iri və ən vacib tagdir. H6 isə ən kiçik və ən az önəmli olan tagdir. H6 tagi nədir soruşa bilərsiniz. H6 tagi isə bu da başlıq tagidir. Sadəcə H6-dan fərqli olaraq daha doğrusu H6 H1-dən fərqli olaraq ən kiçik və az önəmli başlıq tagi kimi istifadə olunur. Ən aşağı səviyyəlidir. Daha çox alt başlıqlar və ya detallı bölmələr üçün istifadə olunur. Bəs yaxşı, keçək indi həyat tagi yadımıza salaq nə üçün idi? Həyat tagi isə uşaqlar, səhv eləmirəmsə səhifənin texniki məlumatlarını və arxa planda işləyən elementlərini göstərmək üçün istifadə olunur. Belə deyək, yəni bir də təkrarlayım, əgər diqqətlə olmamışsınızsa bir də təkrarlayım. Səhifənin texniki məlumatlarını və arxa planda işləyən elementləri göstərmək üçün həyat, yəni bu tagdən istifadə olunur. Sonra keçdik üçüncü sualımıza. Üçüncü sualımızda nə deyir? Deyir, nişanlanmış siyahı nədir? Və hansı tag vasitəsilə? Nişanlanmış siyahı ul tagi iləndir. Nömrələnmiş siyahı deyəndə ol tagi nəzərdə tutulur. Deməli, burada aşağıda var deyil, ol nömrələnmiş siyahıdır. Nişanlanmış uldu, nömrələnmiş oldu. Sonra rəng sxemi nədir və səhifənin rəng sxemi hansı tagin vasitəsilə? Body. Rəng sxemi body tagində olur. Düzdür, burada color tagi də var. Belə deyək. Color tagi də var. Soruşa bilərsiniz ki, color tagi nə üçündür? Belə deyək də, color tagi haqqında da onu demək olar ki, color ingiliscədən rəng deməkdir, bəli. Sadəcə belə bir tag yoxdur, yəni yadıma sala bilmədim color tipli tag, yəni heç rastıma çıxmayıb. Çox güman ki, belə bir tag yoxdur. Çaşdırmaq üçün bu variantı burada yazıblar. Keçək 6-ya. Mətn fraqmentini 6-da nə deyir? Mətn fraqmentini seçdirmək üçün hansı tagdən istifadə olunur?
Mətn fraqmentini seçdirmək üçün uşaqlar font tagi mətnin şriftini, ölçüsünü və rəngini dəyişdirmək üçün istifadə olunur. Yəqin ki, seçdirmək bu mənada istifadə belə deyək də, seçdirmək sualının cavabı daha çox font teqinə uyğun gəlir. Font tegi, bir də təkrar edirəm, mətnin şriftini, bu teq yoxdur, color tegi yoxdur. Font tegi mətnin şriftini, ölçüsünü və rəngini dəyişdirmək üçün istifadə olunur. Burada var form tegi. Bunu da bir yada salaq. Nə üçün idi bu? Form tegi belə deyək. Image bu şəkil tegidir. İstifadəçidən hər hansısa bir istifadəçi məlumat almaq üçün istifadə edirlər. Form tegində bax forma adını anketlər, qeydiyyat formaları, axtarış qutuları, şərh bölmələri kimi yerlərdə, yəni şərh bölmələri kimi yerləri yaratmaq üçün bu form tegindən istifadə olunur. Yaxşı, keçdik növbətiyə. Növbətidə deməli 7-ci sualda nə var? Hərf bayraq, hərf bayraq, HTML bayraq ad tegi istinadı nəyədir? İstinadı, yəni bu istinaddan biz daxil olduqda nə alınır? Lokal kompüterdəki görüntüyədir. Yox, görüntüdən yox. Görüntüdən çox web səhifəyə. Lokal kompüterdə olan web səhifədir. Bu istinad bayraq HTML, baxın, bax buna adlı fayl açır. Bu fayl eyni qovluqda olduqda lokal web səhifə sayılır. Lokal web səhifədir. Cədvəli təyin etmək üçün 8-ci sualda hansı teqdən? Table cədvəl tegidir. HTML-də, yəni HTML-də cədvəl yaratmaq üçün əsas konteynerdir. Onun daxilində sətirlər və sütunlar, yəni bu table-ın daxilində olan sətirlər və sütunlar TR, TD, TH teqləri ilə göstərilir. Sonra keçdik 9-cu sualımızın izahına. Cədvəlin xanalarını doldurmaq üçün hansı teqdən istifadə olunur? TD teqindən cədvəlin xanalarını doldurmaq üçün istifadə olunur. İstinad göstəricisi nə ola bilər? İstinadın göstəricisi mətn, cədvəl, görüntü ola bilər. HTML-də istinadlar yalnız mətn deyil, şəkil teqi bax budur. Şəkil, cədvəl və digər obyektlər də ola bilir. Yəni, A teqi teqindən istifadə edərək bu obyektləri kliklənə bilən hala gətirilə bilər. Yəni, gətirə bilərik. Bu qədər. Bu tapşırığın da həll izahları bu qədərdir uşaqlar. Anlaşılmayan nəsə varsa rəy bölməsinə yaza bilərsiniz.